Kimya Mənim burada olma səbəbim odur ki, sığınacağım yoxdur. Bu, Qıldani rayonunda yerləşən özəl mülklərdən biridir. Oraya bir neçə gündür ki, Abxaziyada məcburi köçkünlər icazəsiz daxil olublar və bir neçə otağı tutublar. Mülkün sahibi əşyaların itməsi qorxusu ilə onları binada bağladı. Buna baxmayaraq, məcburi köçkünlər binanı tərk etməyi planlaşdırmırlar. İnsidentdən boyun qaçırmaq məqsədi ilə və təhlükəsizliyin qorunması üçün hadisə yerində polis patrul keşiyi çəkir. Təxminə 7 və ya 8 bal lazımdır. Müvafiq olaraq məndə o ballar yoxdur. Ailəmi Abxaziyadan qovduqda orada bu proses ballara əsasən baş vermirdi. Hər kəs mənzilini bərabər şəkildə itirdi. Buna görə dövlət bizi təmin etməlidir. Məcburi köçkünlər naziri bir şey etməsə bizi təmin etməyəcəklər. Məcbur olacağıq ki, burada qalaq. Qapılar bağlıdır, bizi buraxmırlar. Müharibə veteranıyam. Biz sığınacaq tələb edirik. Bu il heç bir yerdə mənzil almamışıq. Diqqətsiz qalmışıq və hökumətdən tələb edirik ki, bizə sığınacaq versinlər. Məcburi köçkünlər nazirliyində bəyan edirlər ki, bu binaya daxil olmuş insanların bir hissəsinin evi var. Bəzisi isə mənzil tələbi ilə heç nazirliyə müraciət belə etməyib. Bir neçə məcburi köçkün ailənin isə hazırki mərhələdə yetərli balı yoxdur. Muambe çalışdı ki, hər bir məcburi köçkündən yaşayış yerlərinin olub olmadığını və mənzil tələb etmək üçün nə üçün ərizə daxil etmədiklərini öyrənsin. Lakin onlar bizimlə söhbət etmək istəmədilər. Özəl sahibkarlar isə onların evdən çıxarılması məqsədi ilə Milli İcra Bürosunun qərarını gözləyirlər. Mülk bizimdir, satın almışıq və mənzilin 11 hissədarı var. Təbii ki, indi qapalıdır və içəridə olanlar cavab belə vermirlər. Dövlət axı məcburdur ki, özəl sahibkarı mülkünü qorusun. Biz də müvafiq orqanın icrasını gözləyirik. Biz buna görə münaqişə etmirik və dövlətin addımlarını gözləyirik. Nazirlikdə bəyan edirlər ki, özəl və dövlət mülkiyyətinə məcburi köçkünlərin daxil olması halları çoxaldı. Rəsmi göstəricilərlə son 5 ayda Abxaziya və Tsxinvali regionundan olan məcburi köçkünlər 11 obyekt tutublar. Məhz bu səbəblə işğal olmuş ərazilərdən məcburi köçkünlər Əmək, Sağlamlıq və Sosial Müdafiə Nazirliyi reqlament işləyib hazırladı. Reqlamentə əsasən obyektə qeyri-qanuni şəkildə daxil olan ailələr mənzil ilə təmin olunmayacaqlar və mümkündür ki, onlar bir şəxsə 45 lari dəyərində verilən məbləği də itirsinlər. Obyektə daxil olan nazirlik tərəfindən artıq qapanmış, təhlükəli olan binalarda məcburi köçkünlər qeydə alınsalar, həmin ailənin tələbi müzakirə olunmayacaq. Komissiya onun evlə təmin olmasına o obyektdə olduğu müddətdə yox cavabı deyəcək. Rəsmi göstəricilərlə ölkədə 90.016 məcburi köçkün ailə var. Buradan 50.000 ailə evlə təmin olundu. Mənzilsiz qalan sosial olaraq müdafiəsiz ailələrə isə nazirlik hər ay kirayə üçün lazımi məbləğ verməyi təklif edir. Məbləğ 300 laridir. Nazirlik 2020-ci ilin sonuna kimi 328 milyon lari xərcləməyi planlaşdırır. Nəticədə əlavə 6.000 ailə evlə təmin olunacaq. Nazirliyin məlumatına görə bütün məcburi köçkün ailələrin evlə təmin olması üçün milyard lariyə kimi lazımdır.